Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində tam mərkəzdə Kristal bir yaşayış kompleksində belə bir orijinal bir otaqlı ev çəkib təqdim etməyə gəlmişəm. Evimiz təmirli evdir, bəzi əşyalar qalacaq. 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 45 kvadratdan ibarətdir. Kupçalı evdir. Alıb rahatlıqla yaşaya bilərsiniz, alıb kirayə də verə bilərsiniz. Bir otaqdır, iki otaq olunmayıb. Deməli, gördüyünüz qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda burada sağda yerləşir evimizin sanuzeli. Burada yerləşir evimizin mətbəxi. Belə bir mətbəxi də var. Mətbəx gördüyünüz kimi normal ölçüdədir. Mətbəxdən eyvana çıxış da qoyulub. Bir daha təkrar edirəm, mənzilimiz Kristal bir yaşayış kompleksindədir. Xırdalanda tam mərkəzdə, məktəbə, bağçaya, bazara yaxın bir ərazidə yerləşir. Kupçalı mənzildir. Start qiymət 75 min manatdır. Real müştəriyə cüzi endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.